Mən hörmətli Kəmran qardaşıma göz aydınlığı verirəm. Onun gül balası bugün əsli müsəlman olan günüdür. Biz də öz növbəmizdə onu təbrik edirik. O gün olsun onun böyük oynayışa. Gözəl sənətkarlar da xoş gəliblər, Allah sizlər də var eləsin. Gözəl elimizdən, obamızdan, dostlar, gözəl toy sədası. Əsli olmasın, çox mübarək olsun. Gel ey mehri mehabbetiye Gəh qəlbin yandırır ayağına Qalıb közü tən gəhdan Sərinə dünya damın buzu tən Qazanımə qayarımə Kükməyir aslan tən Aslan tayyar, ay balam, sır kızı tayyar
içeyle aslan kenar susur kızı ten sille sizler de korusun.